oğlan uşağın ailədə dünyaya gəlməsi mütləq sayılır. Əgər oğlan uşaq ailədə dünyaya gəlməyibsə, bu ailə artıq yarımçıq ailə sayılır. Yəni övladların dünyaya gəlmə məsələsi və hökmən çalışırlar ki, necə olursa olsun, necə deyirlər, hansı yolla olursa olsun, oğlan uşağı dünyaya gəlsin. Burada mən necə olursa olsun, hansı yolla olursa olsun deyəndə mən daha çox nəzərdə tuturam abortların aparılması. Şübhəsiz ki, selektiv abortların aparılması. Bəzi pedaqoqlar bizə bildirirlər ki, onlar artıq ibtidai siniflərində bu cins dəyişikliyinin kifayət qədər kəskin olduğunu görürlər. Yəni, bir deyək ki, 25 nəfəri sinifdə bunun 18-20 nəfəri artıq oğlandı, oğlan uşaqlardır və bu o deməkdir ki, artıq bu balans kifayət qədər pozulur. Bir neçə ay bundan qabaq bir qadın gəlmişdi. Abort üçün müraciət eləmişdi və özü də deyirdi, evdə bir qızım var, ikinci qız uşağını mən istəmirəm. Qadının yanında qadının nənəsi, anası, qaynanası, onun anası və s. bir hardasa bir 7-8 qadın da gəlmişdi. Onlar çox israr edirdilər. Şübhəsiz ki, bu abort olunmadı, sağlam uşaqdır və abort olunmadı. Onlar çox qəzəbləndilər. Və qadınlar deyirlər ki, mən sual verirəm ki, nəyə görə siz istəmirsiniz? Bu ikinci olsun, üçüncü uşaq da gələr ailəyə, bəlkə oğlan uşaq olar, üçüncü oğlan olar. Deyir, yox, üçüncü uşaq da ola bilər, amma ikincin oğlan olduğunu biz qarantiyə eləməliyik. Və bunu deyən hamısı dediyim kimi ailə idi, bir nəsil gəlmişdi ki, bunlar konkret olaraq istəmirlər, heç biri istəmir və çox qəzəbli bir kütlə idi. Elə ailələr var ki, baxırsan ki, burada ancaq iki oğlan uşağı var, amma qız uşağı yoxdur və yaxud da üç oğlan uşağı var, qız uşağı yoxdur. Burada da söhbət əsasında məlum olur ki, həyat yoldaşım qız uşağı istəmədiyinə görə mən daimi olaraq, deməli, selektiv aborta müraciət eləmişəm. Qadın danışır, deyir ki, mənim, deməli, evdə bir oğlum var, ərim mənə deyir ki, ancaq oğlan olmalıdır, bizim evə qız gəlməyəcək. İkinci uşaq qız idi, ölürdüm qızdan ötürü, ölürəm qız uşağı üçün. Mən deyir, 4-cü ay hamiləlikdə gizlətdim ki, güya 3 aylıqdır, dedim, hələ bilinmir, cinsi bilinməyəcək. Və nəhayət günün birində dedim ki, yox da, bilinmir bu uşağın cinsi. Ər mənim deyir, məcbur gətirdi, girdi, danışdı və məlum oldu ki, qızdır, hansı ki mən bunu artıq bilirdim. Və bunu biləndən sonra, deyir, həyat yoldaşım mənim məcbur elədi, süni doğuş olundu, düz 5-ci ayda. Misal üçün, bir ailəmiz də var idi, qadın dərzi idi, İndo-Türkiyə çıxıb gedib, bir başqa, deməli, türk ərə gedib. Onun 3 qızı var idi və o, təsəvvür edin ki, onun həyat yoldaşı o 1-ci qız olanda döyüldü, 2-ci qız olanda döyülürdü, 3-cü qızı hələ arada deyir, mən selektiv aborta da getmişəm də. 3-cü qız da məni aldatdılar, deyir. Mən deyir, o gedib yoxlatdıranda, mənə dedilər ki, oğlandı. Amma gəldi, deyir, qız oldu və buna görə də onun yoldaşı atıb çıxıb getmişdi onu. Azərbaycan patriarxal cəmiyyətdir. Buna görə də daha çox oğlana üstünlük verilir və bütün patriarxal cəmiyyətlərdə oğlana daha üstünlük verilir. Çünki qızların əhəmiyyəti yoxdur. Qızlar cəmiyyətdə daha çox reproduktiv rolu oynayırlar. Və cəmiyyət oğlanın rolunun da, hüquqlarının da daha üstün olduğuna inanır. Evdə oğlan uşağının olması, nəslin artırılması, nəsil soyadının oğlan ilə əlaqədar olması, qızın digər ailəyə köçməsi, qız digər ailənin payı və qız yükü, duz yükü, qızı böyütmək, ərə vermək və qızın namusunu, qeyrətini qorumaq daha çətindir və s. Cavan oğlanlar, kişilər bir-birlərinə zarafatla deyirlər ki, kişinin oğlu olar, nə bilim, qız uşağı daim ancaq qız övladları olan atalara zarafatla pis vəziyyətə qoyurlar və yaxud da ki, çox köbut zarafatlar edirlər və bunun zarafat
hesab eləməyimizə baxmayaraq, bu kifayət qədər ağır bir məsələdir. Cəmiyyətdə bu, belə deyək də, həmin zarafata məruz qalan kişilər kifayət qədər pis hiss edirlər. Reallıqda bu işləmir, bu qanun işləmir və valideynlər özləri istədikləri vaxtı bu həkimlərdən bu informasiyanı ala bilirlər. Bu abortları eləyən heç bir həkim və yaxud da ki, uşağın cinsiyyətini söyləyən heç bir həkim bu vaxta kimi heç bir deməli, cəzaya məruz qalmayıb. Ya cərimə olsun və yaxud da ki, hər hansı bir məhkəmə qarşısına çıxarılma olsun, heç vaxt bu həkimlərin cəzalandığını görməmişik. Və təbii ki, cəza sistemi olmayanda da qoyulan qadağalar işləməyəcək. Burada həmçində cəmiyyət, qeyri-hökumət təşkilatı olaraq biz hamımız əlbir olub, yəni insanları maarifləndirməliyik. Yəni hər ailədə, hər evdə, yəni evladlarımızı böyüdəndə onları elə böyütməliyik ki, qız oğlan arasında fərq qoymayaq. Əgər qız oğlan arasında evdə ailədə fərq qoyuruq ki, əlbəttə ki, sonradan oğlan evlənəndən sonra qız istəməyəcək. Yəni fikirləşəcək ki, mənim bacımı heç evdə saymırdılar, adam yerinə qoymurdular, mənim nəyim, mən də qızım olacaq, o da hansı ailəyə gedəcək, o zorakılığa məruz qalacaq. Maarifləndirmə işi aparılmır. Yəni cəmiyyətdə heç bir halda biz o cür sosial çarxlara rast gəlmirik ki, qızla oğlanın hüquqları bərabərdir. Onlar ikisi də eyni nailiyyətlərə nail ola bilərlər, yaxşı həyatları ola bilər. Onların hüquqları bərabərdir və s. Buna da nail olmuruq. Görmürük yəni bunu dövlət səviyyəsində. Və yaxud da ki, deyək ki, bizlə eyni oxşar adətlərə malik olan Türkiyədə qız uşaqlarının doğumuna görə daha çox dövlət bu bir dəfəmlik yardımı verir, nəinki oğlan uşaqlarının doğumuna görə və yaxud da ki, qız uşaqlarının təhsilə cəlb olunmasında daha çox yardım göstərir, nəinki oğlan uşaqlarının. Bu həm də eyni həmin cəmiyyətdə bu qız uşaqlarının olmasının həvəsləndirmək üçün əlbəttə yerinə yetirilir. Kişilərin sayının artması, aqressiyanın, kriminal hadisələrin, cinayətlərin, erkən yaşda olan baş verən cinayətlərin sayının artmasına gətirib səbəb olur. Gələcəkdə aqressiyayla yanaşı, deməli, müharibə meyilləri çoxalır. Bu da yenə cəmiyyətdə aqressiyanın çoxalmasından bağlıdır. Gələcəkdə müharibə ehtimallarını çoxaldır. Ona görə ki, müharibə dəstəklərinin sayı çoxalır. Gələcəkdə evliliklərlə bağlı problem olur, münasibətlərlə bağlı problem olur, qadın ölümlərlə bağlı problem olur, qadınların hüquqlarının tapdalanmasından bağlı problem olur. Və bütün bu şeylər hamısı sadəcə kişi sayının, qadın sayından təbii olmayan nisbətdə çoxalmasının səbəbi nəticəsi olur.